Xanımlar və cənablar, İctimai Televiziyanın efirində yenidən 61 verilişidir. Mövsümün ilk verilişində oynayanlar: Şəkidən auditor Qoşqar Qafarov, Bakıdan proqramçı Selin Həbiboğlu və Gəncədən vəkil Rövşən Mərəndski. Bu mövsümdə də mərkəzə verilişin aparıcısını dəvət edirəm, Nərmin Knyaz. Dünyanın dörd bir yanında maraqla izlənilən oyunda hər birinizi xoş gördük. 61 yeni mövsümü ilə İctimai Televiziyanın efirindədir. Dəstəkçimiz isə hər zaman olduğu kimi Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Bu dəfə yeni mövsümdə 61-də ölkənin fərqli bölgələrindən olan müxtəlif yaşlarda intellektuallar yarışırlar. Bizim isə qaydalarımız dəyişməzdir. 2 raund oynayırıq, sonda final raundunda günün qalibini müəyyənləşdiririk və məhz iştirakçılardan biri bu mövsümdə 5000 manat pul mükafatı qazanacaq. Gəlin oyunun qalibini müəyyənləşdirək, başlayaq oyuna. İlk raund və 6 mövzumuz belədir. Birinci mövzu, aeroportlar, səhralar mövzusunda oynayacaq, içkilər, krallar mövzumuz var. Cəmi bir hərf, cəmi bir hərflə sözlər eşidərik. Selin, buyurun seçim edin. Birinci mövzu, 50. Filosof Jean-Paul Sartre'ın söz avtobiografik povestinin birinci hissəsinin adı, ikincisi yazmaq adlanırdı. Rövşən? Risk edim, oxumaq nədir? Yazmaqdan əvvəl oxumaq gəlir, doğrudur. Aeroportlar 10. Napoleon Bonaparte aeroportu sayəsində gedib çıxa biləcəyimiz ada. Qoşqar? Müqəddəs Selin adası nədir? Deyil. Korsika adası nədir? Napoleonun şərəfinə aeroport Ayaccio şəhərində onun doğma Korsika adasında yerləşirdi. Doğrudur. Səhralar 30. Gedişatında Misirin 4-cü tank əleyhinə diviziyasının rəqibin Küveytdə mühasirədən çıxmasına imkan vermədiyi əməliyyat. Qoşqar. Səhrada fırtına nədir? Doğrudur. Davam edək. Aeroportda 20. Paytaxt aeroportu ilk baş naziri Jomo Kenyatta'nın adını daşıyan ölkə. Qoşqar. Kenya nədir? Jomo Kenyatta'nın özünə götürdüyü soyad Kenyanın işığı deməkdir. Doğrudur. İçkilər 30. Cənubi Afrikada Aspalatus bitkisindən hazırlanan Rooibos adlandırılan içkinin adında olan rəng. Qoşqar. Qırmızı nədir? Rooibos qırmızı kol kimi tərcümə edilir, bəli. İçkilər 20. Sovet şairi Daniel Harms'ın haqqında şeir yazdığı və üç vedrəli adlandırdığı əşya. Bakal nədir? Deyil. Üç vedrə su çay üçün böyük samavara yerləşir. Seçim edin. Səhralar 50. ABŞ ordusuna səhrada istifadə üçün qoruyucu krem hazırlamış Maximilian adlı vizajist. Krem həmçinin günəş yanıqlarından da qoruyurdu. Qoşqar. Faktor kimdir? Max Faktor. Maximilian Faktoroviç ABŞ-ya köçərək ad və soyadını Max Faktora qədər ixtisar etmişdi. Doğrudur. Davam edək. Səhralar 40. Tagelmust ənənəvi kişi baş geyimi taxan Sahara sakinləri. Qoşqar. Tuareklər kimdir? Tagelmustu tuareklər taxır, amma yalnız kişilər. Davam edək. İçkilər 40. 1931-ci ildən Coca-Cola-nı reklam edən müqəddəs. Görünür, buna görə belə kökdü. Qoşqar. Santa Claus və ya St. Nicholas kimdir? Doğrudur. İçkilər 50. Etiketinin bir hissəsini gördüyünüz məşhur mineral su. Rövşən? Badamlı nədir? Bəli, söhbət badamlıdan gedir. Cəmi bir hərf 50. Bizim əlifbada olmasa da, şəxsiyyət vəsiqələrimizin fərdi identifikasiya nömrəsi hərflər arasında olan hərf. Qoşqar? W nədir? Əlifbada yoxdur, amma şəxsiyyət vəsiqələrində var. Doğrudur. Cəmi bir hərf 40.
Rotasizmdən əziyyət çəkənlərim, biz tələffüz etdikləri hərf, rotasizm sözünün özü belə onlar üçün problemlidir. Rövşən? R hərfi nədir? Doğrudur, Rövşən. Aeroportlar 50. IATA sistemində kodu FZL olan beynəlxalq aeroport. Qoşqar. Füzuli aeroportu nədir? Bu aeroport kodu azad edilmiş Füzuliyə məxsusdur. Doğrudur. Aeroportlar 40. Deyilənə görə Bilbao aeroportunun bənzədiyi sülhsevər quş, amma daha çox iti dimdikli yırtıcı quşa bənziyir. Rövşən. Göyərçin nədir? Doğrudur. Krallar 50. Rövşən, ilk raund günün fürsəti sizin qarşınıza çıxır. Hazırda 180 xalınız var. Hansı xalına gediş edirsiniz? 30 qoyacağım. Çox risk eləmək istəmirsiniz. İstəmirəm. Ümumiyyətlə riski sevmirsiniz. Riski sevirəm, amma krallarla biraz ehtiyatlıyam. Aha, yaxşı. Günün fürsətinin cavabını sizin üçün səsləndirəm yalnız. Diqqətli olun. Bangkokdakı Wat Prakeo məbədində Tayland kralının il ərzində 3 dəfə paltarını dəyişdirdiyi heykəl. Budda nədir? Yalnız Tayland kralı Budda heykəlindəki geyimi dəyişdirə bilər. Doğrudur. Devam edək. Cəmi bir hərf 30. Əlifbanın 32-ci hərfi. Biseps və triseps məşqləri üçün ştang qrifləri onun formasındadır. Qoşqar. Z nədir? Belə qrif Z formasında qrif adlanır. Doğrudur. Birinci mövzu 40. 1891-ci ildə Rusiya imperiyasında ilk avtomobilin gətirildiyi Qara Dəniz sahili Ukrayna şəhəri. Rövşən. Odessa nədir? Doğrudur. Birinci mövzu 30. Dünya çempionatlarında ikinci, Avropa kubokları finallarında isə ilk sovet futbol hakimi. Rövşən. Tofiq Bəhramov kimdir? Söhbət bizim həm yerimizdən gedirdi, doğrudur. Birinci mövzu 20. Qazın təzyiqi və həcmi haqqında Boyle-Mariot qanununu birinci kəşf etmiş alim. Qoşqar. Robert Boyle kimdir? Əvvəlcə qanunu Robert Boyle kəşf etmişdi və yalnız 14 il sonra Edmund Mariot onu yenidən kəşf etmişdi. Doğrudur, davam edək. İskilər 10. Tən yarısında avolatlı qəhvəsi təqdim olunan meyvə. Bir dəfəlik stəkanların əleyhdarları məmnundular. Rövşən. Avokado nədir? Avolatlı, latte və avokado sözlərindən təşkil olunub. Doğrudur. Aeroportlar 30. Vaxtı ilə adını İraqın əsas aeroportu daşıyan Tigrit doğumlu şəxs. Qoşqar. Səddam Hüseyn kimdir? Doğrudur. Səhralar 20. Bir hissəsi Monqollar tərəfindən Şamo adlandırılan səhra. Rövşən. Gobi səhrası nədir? Monqollara ən yaxın səhradan söhbət gedirdi, doğrudur. Birinci mövzu 10. ISO 8601 beynəlxalq standartına əsasən həftənin birinci günü. Rövşən. Bazar ertəsi nədir? Bu standarta əsasən həftənin birinci günü bazar ertəsidir, bəli. Davam edək. Səhralar 10. Negev səhrasının adının qurumuş mənasını verdiyi dil. Rövşən. İvrit dili nədir? Doğrudur, Rövşən. Cəmi bir hərf 20. Morz əlifbasında 3 nöqtə kimi ötürülən hərf. O hərfini 3 defiz kimi ötürürlər. Qoşqar. S hərfi nədir? 3 nöqtə, sos yazmaq üçün. 3 nöqtə, 3 defiz, 3 nöqtə. Bu sos təhlükə siqnalıdır, yəni S hərfi. Bəli, doğrudur. Krallar 30. 8-cisində Fransız kralı 9-cu Louis'nin rəhbərliyi etdiyi dini yürüşlər. Hər şey müsəlmanların qələbəsi ilə başa çatdı. Rövşən. Səlib yürüşləri nədir? 9-cu Louis 8-ci səlib yürüşünə başçılıq edirdi. Doğrudur. Krallar 40. Anglikan kilsəsinin hazırki rəhbəri. Qoşqar. 3-cü Karl kimdir? 3-cü Charles kimdir? Doğrudur. Krallar 20.
kralı Fəhdin iki müqəddəs məscidin xadimi titulunu qəbul etdiyi ölkə. Qoşqar. Səudiyyə Ərəbistanı nədir? Doğrudur, bu titulla Səudiyyə Ərəbistanının kralı Əlahəzrət titulunu qəbul etmişdi. Cəmi bir hərf 10. Əlifbanın başladığı və əlifbanın bitdiyi hərf. Qoşqar. A nədir? Əlifba A hərfi ilə başlayır, əlifba sözü isə A hərfi ilə bitir. Bəli. Və krallar 10. Kariyerasının əvvəlində həmişə 16 düşməni olan kral. Rövşən. Şahmat kralı nədir? 16 fiqur şahmat şahına qarşı vuruşur, doğrudur və beləliklə bütün cavabları bitirdik. Birinci round da bitdi, xallarınızı nəzər yetiririk. Selin, mənfi 10 xalla ilk roundu başa vurursunuz. Rövşən, sizin isə 370 xalınız var. Qoşqar, 470 xalla ilk roundun lideri sizsiz. Amma nəticələr ikinci raundda təbii ki, dəyişə bilər. İctimai Televiziyanın efirində Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61-i izləyirsiniz. Biz artıq mövsümün ilk oyununun ilk raundunu geridə qoymuşuq. Hazırda ikinci raunddayıq və iştirakçılarımızı daha yaxından tanıyacaq. Rövşən, xoş gördük sizi. Sağ olun. Rövşən, sizlə bağlı belə bir məlumat var ki, siz 61-in ilk oyununda iştirakçı olmuşsunuz. Bəli. Bu neçə il əvvəl olub? Səhv etmirəmsə bir 10 il əvvəl idi. 10 il bəlkə daha çox idi, bəli. 10 ildə həyatınızda nə dəyişib? Valla, ilk öncə biraz intellektual baxımdan daha da irəliş olub. Çünki bu 10 ildə mən 61 ilə yanaşı digər layihələrdə də iştirak eləmişəm intellektual oyunlarda və mən görürəm ki, bu 10 il ərzində yeni nəsil də gəlib. Biz artıq Qoşqarla təhvil verməyə adamlar var bu mövqeyi. Yəni, çox yeniliklər çoxdur, çoxdur. Yəni, efir vaxtı çatmaz ondan hamısını deməyə. Amma əsası odur ki, 61-in ilk düyməsini basanda mənim əlim belə uğurlu olduğunu bilmirdim. Yəni, inşallah 100-cü illiyinin verilişinə də kimsə gəlsin. Rövşən, uğurlar sizə. Çox sağ olun, təşəkkür edirəm. Selin, xoş gəlmişsiniz. Xoş gördük. Həyəcanlısınız. Bəli. Mövsümün ilk oyununda çıxış etməyə çox həyəcanlıdır. Səyahət eləməyə xoşlayırsınız? Bəli. Londonda olmuşsunuz. Bu çoxdan olub bu səfər yoxsa? Yox, bir il qabaq olub. Bir il əvvəl. Haradasa yeni sayılır və sizi təəccübləndirib ki, siz bu haqda danışmaq istəyirəm, bildirmişsiniz. London siz nə ilə təəccübləndirdi? Tarixi abidələrinin çoxluğu ilə təəccübləndirdi, amma ən xoşuma gələn London muzeyləri oldu. Təxminən 5 muzeydə oldum. Ən xoşuma gələn də odur ki, London kimi baxalı şəhərdə muzeylər tamamilə ödənişsiz idi. Hansı muzey daha çox xoşunuza gəldi və hansı eksponat? Britaniya muzeyi, Victoria və Albert muzeyi, amma ən xoşuma gələn Milli Qalereya oldu, rəsim qalereyası. Selin? Çox sağ olun fikirlərinizi bölüşdüyünüz üçün. Uğurlar arzu buyuruq ikinci raundda. Bilirsiniz, əslində ikinci raundda nəticələr dəyişə bilir. Qoşqar, xoş gördük sizi də. Xoş gördük. Gərgin oyun gedir. Bəli. Necə hiss edirsiniz? Həyəcanlı. Siz tarda ifa eləməyi bacarırsınız. İntellektual oyunlardan əlavə bir məşğuliyyətiniz də var. Bəli. Profesional ifa eləyirsiniz? Bəli, artıq 20 illə yaxındır ki, ifa edirəm. Ciddi müsabiqələrdə də iştirak etmişsiniz, səhv etmirəmsə bununla bağlı? Bəli, yəni orta məktəbdə oxuyanda 3-cü beynəlxalq folklor müsabiqəsində iştirak eləmişəm. Maraqlı bir təcrübə idi o vaxt. Akademik Milli Dram Teatrının səhnəsində çıxış eləmək, yəni mənim orada haradasa 10 yaşım var idi. Çox həyəcan verici bir təcrübə idi. İndi necə? İndi artıq öyrəşmişəm. İndi daha rahatdır səhnəyə çıxmaq. Biraz intellektual yarışlarda, amma həyəcan olur istər-istəməz. Bəli. Oyunuz barədə nə deyə bilərsiniz? Hələ ki, normal gedir. Ümid edirəm ki, belə də davam eləyər. Uğurlar sizə də. Çox sağ olun, təşəkkür edirəm. Artıq ikinci raunddayıq. İkinci raundda bizim cavabların dəyəri 2 qat artıb. Odur ki, daha diqqətli olursunuz. Beləliklə, başlayaq. İkinci raund və mövzularımız belədir. Metallar,
yazıçılar mövzusunda oynayacağıq. Qədim hökmdarlar. Rəngli mövzu. Ulduzlar mövzumuz var. Və xalq mövzusu. Selin, seçimi siz edirsiniz. Metallar 60. Hard rock sadəcə digər bir adı olan musiqi üslubu. Hər halda musiqi şünaslar belə qənaətə gəliblər. Qoşqar. Heavy metal nədir? Doğrudur. Yazıçılar 60. Salieris romanı haqqında danışarkən onu qiymətləndirdiyini, lakin tam olaraq anlamadığını deyən yazıçı. Qoşqar. Stanislav Lem kimdir? Doğrudur. Yazıçılar 40. Gördüyünüz rəsmdə təsvir olunmuş rus yazıçısı. İş başında olan kəndli deyil. Qoşqar. Lev Tolstoy kimdir? Doğrudur. Ulduzlar 60. Venezuelanın Merida şəhəri yaxınlığında Llano del Hato rəsədxanasının yerləşdiyi dağlar. Qoşqar. Ant dağları nədir? Venezuela qismən Ant dağlarında yerləşir. Doğrudur. Xalq mövzusu 60. Qoşqar, ikinci raundda günün fürsəti sizin qarşınıza çıxıb 690 xalınız var. Rövşənin 270 xalı var. 210 xal. 210. Niyə 210? Hardan ağlınıza gəlir? Yuvarlaq olsun da tapsam. Aha. 210 xalla günün fürsətinin cavabını ancaq sizin üçün səsləndirirəm. Macar xalq mahnılarının motivləri əsasında 19 rapsodiya yazmış bəstəkar. Yeri gəlmişkən, o üzü də Macardır. Brahms kimdir? 19 Macar rapsodiyasını Macar Ferenc Liszt yazmışdı. Təəssüf, Qoşqar. Devam edək. Xalq mövzusu 80. Kanadalı Clarence Berstein tutulmuş balığın dondurulması ideyasını mənimsədiyi şimal xalqı. Bunun sayəsində o, varlanmışdı. Qoşqar. Eskimos nədir? O, inuitlərin, yəni eskimosların tutulmuş balığı necə dondurub saxladıqlarını görmüşdü. Doğrudur. Rəngli mövzu 60. Qoşqar, özünüzü şanslı hesab eləyirsiniz? Eləyirəm. Aha, 560 xalınız var hazırda. İkinci raunddayıq, həll edici məqamlardan biridir. 200 xal. Yaxşı, Qoşqar, diqqətli olun. Günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. Rəqbidə oyunçunu meydandan 10 dəqiqəlik kənarlaşdıran vərəqənin rəngi. Qırmızı nədir? Bu, sarı kart idi. Qırmızı kartda isə oyunçu oyundan tamamilə kənarlaşdırılır. Rəngli mövzu 80. Bizim 500-dən 560 nanometrədək uzunluqlu işıq dalğasında görə bildiyimiz həmçinin sürücülər üçün xoşa gələn rəng. Rövşən. Yaşıl rəng nədir? İşıq dalğası uzunluğunun bu diapazonunda biz yaşıl rəngi görürük. Doğrudur. Qədim hökmdarlar 20. Qədim hökmdarlarının titulu Per A və ya Per O kimi səslənən ölkə. Qoşqar. Peru nədir? Yox. Peru zamanla qədim Misir fironuna çevrilmişdi. Davam edək. Qədim hökmdarlar 40. Dahi Nizaminin əsərində anasına anacan, sən məni eyləyəndə yad, sıxma ürəyini, qoparma fəryad sözlərini yazan hökmdar. Makedoniyalı İskəndər kimdir? Böyük İskəndərin anası Olimpiada həqiqətən də oğlundan bir neçə il çox yaşamışdı. Doğrudur. Davam edək. Metallar 40. Dəmir və onun ərintilərindən başqa bütün metallara aid olan rəngarəng epitet. Qoşqar. Əlvan nədir? Dəmir tərkibli metallar qara, digərləri isə əlvan adlanır. Doğrudur. Yazıçılar 80. Astrid Lindgren və Selma Lagerlöf adına ədəbi mükafatların verildiyi valyuta. İsveç kronası nədir? Həm Lagerlöf, həm də Lindgren İsveçli idilər. Buna görə də onların adına olan mükafatlar İsveç kronu ilə verilir. Doğrudur.
Qədim hökmdarlar 100. Hindistanın cənubundakı Çola İmperiyasının hökmdarı, ikinci Parantakinin oğlu. Adını hökmdarların hökmdarı kimi tərcüm etmək olar. Hindistanda hökmdarları Raja adlandırırlar. İkinci Parantakinin oğlunun adı isə birinci Raja Raja idi. Qədim hökmdarlar 80. Hamıya məlum olan ləqəbi ilə deyil, Yurodivi, yəni divanə təxəllüsü ilə yazan rus çarı. Qoşqar. İvan Grozn kimdir? Doğrudur, 4-cü İvan Grozn'dan söhbət gedirdi. Davam edək. Rəngli mövzu 100. Narıncı rəngi çili istiotunun pastası hesabına alan məşhur Tayland şorbası. Onu krevetlər, balıq və hətta toyuqla hazırlamaq olar. Tom yam nədir? Bu, Tayland mətbəqi sevənlərin dəyər verdiyi tom yam şorbasıdır. Doğrudur. Yazıçılar 100. Əslən Qubatlıdan olan Cəlal Cavadovun özünə götürdüyü ədəbi təxəllüs. Bərgüşat nədir? Cəlal Cavadov özünə Bərgüşat təxəllüsü götürmüşdü. Doğrudur. Ulduzlar 80. Ulduzlara yanma enerjisi verən və istiliyi yaradan nüvə reaksiyası növü. Rövşən? Atom partlayışı nədir? Deyil. İstilik yunanca termo deməkdir. Şüalanma ilə əlaqəli istilik reaksiyası isə termonüvə reaksiyası adlanır. Xalq mövzusu 40. İkinci başçısı İsmət İnönü olmuş partiya. Qoşqar. Cumhuriyyət Xalq Partisi nədir? CHP nədir? Doğrudur. İlk başçısı və banisi isə Mustafa Kemal Atatürk idi. Davam edək. Rəngli mövzu 40. 1971-ci ildə ilk rəngli video maqnitofonun satışına başlayan Yaponiya şirkəti. Selin. Sony nədir? Reklam şarında da səsləndiyi kimi It's a Sony. Davam edək. Ulduzlar 100. Şərəfinə Cənub yarım kürəsində ulduz adlandırılan peşə. Vaxtı ilə Malbert adlanırdı, lakin ad çox qalmadı. Qoşqar. Rəssam nədir? Nəticədə ulduza boyakar, yəni rəssam adını verdilər. Doğrudum. Metallar 80. İnsanın mis toplayan daxili orqanı. Maqnezium əzələlərdə, dəmir isə qanda toplanır. Selin. Böyrək nədir? Xeyr. Söhbət qaraciyərdən gedirdi. Qaraciyərdə çoxlu mis toplanarsa, bu Wilson xəstəliyinə də gətirib çıxara bilər. Ulduzlar 40. Bizdən 200 milyon il məsafədə olan 6-sı Seyfert sextetini əmələ gətirən ulduz yığını. Selin. Pleiada nədir? Yox. Bəlkə Andromeda dumanlığı nədir? O da deyil. Qoşqar. Var versə Rövşən? Var, amma risk eləmək istəmirəm. Nə deyəcəkdiniz? Böyük ay, Barşay Medvedsə. Yaxşı ki, risk eləmədiniz. Seyfert sextetini bir-biri ilə qovuşan 6 qalaktika əmələ gətirir. Metallar 100. Akademik Mirəli Qaşqayın 1965-ci ildə daşları və metalları barəsində monografiya yazdığı rayon. Qoşqar. Daşkəsən nədir? Təbii ki, yataqları ilə zəngin Daşkəsən rayonundan söhbət gedirdi. Davam edək. Xalq mövzusu 100. Nə palaza yamaqdı sözləri ilə bitən atalar məsəli. Nə xalqa dayaqdı, nə palaza yamaqdı. Davam edək. Qədim hökmdarlar 60. Əfsanəyə görə alicənablıqla xəstələnmiş kral şirürəkli Richard'a öz şəxsi həkimini təklif edən sultan. Rövşən. Səlahəddin kimdir? Bəli, bu jesti Səlahəddin Əyyubi edib. Əyyubi. Davam edək. Rəngli mövzu 20. Çalarları Adriatika və Atlantika rəngləri olan rəng. Rövşən. Mavi rəng nədir? Doğrudur, Rövşən. Davam edək. Ulduzlar
Vaxt bitdi. Bu o deməkdir ki, ikinci round da bitdi. Xallara nəzər yetiririk. Selin, 130 xalla finaldasınız. Rövşən, sizin isə 450 xalınız var. Qoşqar, 760 xalla finalçısınız. Beləliklə, mən final raundunu, mövzunu açıqlayıram. Sizin isə vaxtınız olur ki, hansı xallarınızı riskə atırsınız, bunu müəyyənləşdirəsiniz. Və daha sonra finalda görüşəcəyik və qalibi müəyyənləşdirəcəyik. Odur ki, final raundunun mövzusu belədir. Müqayisə mövzusunda oynayacaq. Qısa fasilə, daha sonra finalda görüşürük. Əziz izləyicilər, hörmətli iştirakçılar, yenidən efirdəyik və final raundundayıq. Sizin yetəri qədər vaxtınız oldu ki, hansı xalla riskə gedəcəksiniz, gediş edəcəksiniz, bunu müəyyənləşdirəsiniz. Mən isə final raundunun mövzusunu açıqlamışdım, müqayisə mövzusunda oynayacaq. Gəlin, vaxt itirməyək, günün qalibini müəyyənləşdirək və onda vurğuluyum ki, əgər doğru versiyanı yazsanız, bu xallar hesabınıza əlavə olunur. Yanlış versiya olduğu təqdirdə isə gediş etdiyiniz xallar hesabınızdan silinəcək. Diqqətli olun, beləliklə, müqayisə mövzusu cavab belədir. Prezident Roosevelt'ın həyat yoldaşının iguasını gördükdən sonra krandan gələn su şırnağına bənzətdiyi təbii obyekt. Vaxt getdi. Vaxt bitdi, versiyalara nəzər yetirək. Selin, sizin versiyanızı görək. Niagara doğrudur. Eleanora Roosevelt İguasu şəlaləsini gördükdən sonra Niagaranı krandakı su şırnağı adlandırmışdı. Hansı xalla gediş etmişsiniz? 130 xalla gediş etmişsiniz, 260 manatla oyunu tamamlayırsınız. Rövşən, sizin versiyanı görək. Niagara şəlaləsi doğrudur. Gediş etdiyiniz xal isə 449 xalla gediş etmişsiniz, 899 manatla oyunu tamamlayırsınız. Qoşqar, diqqətlər üzərinizdədir. Baxaq, sizin versiyanız nədir? Niagara doğrudur. Hansı xalla gediş etmişsiniz? 141 xalla gediş etmişsiniz, 901 manatla. Oyunu tamamlayırsınız və bugünkü oyunun qalibi sizsiz, Qoşqar. Təbrik edirəm, sizi mərkəzə dəvət edirəm. Necəsiz? Yaxşı. Çox incə bir məqamla, nüansla, elə bir formada qalib oldunuz ki, həyəcana yəqin ki, gözləyirdiniz. Bəs niyə çox risk eləməmişdiniz? Düşündünüz? Biraz mövzunun adı qeyri-müəyyən idi ona görə risk eləmədim. Əks ola bilər. Əsas odur ki, siz qalibsiniz, günün qalibisiniz. İndi bizə lazım olan, müəyyənləşdirməli olduğumuz başqa bir məqam da var. Siz bizlə davam edirsiniz oyunu, yoxsa dayandırırsınız? Davam edirəm. Davam edirsiniz. Sizdən də bu cavabı gözləyirdim, Qoşqar. Uğurlar sizə növbəti oyunda. Mən isə vurgulamaq istəyirəm ki, böyük finalda iştirakçılarımızdan biri məhz 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. Hazırda isə böyük finalın potensial iştirakçısı var. Gəlin, onunla tanış olaq. Səbuhi Baxşıyev 6498 manatla böyük finalın potensial iştirakçısıdır, amma təbii ki, oyunlar getdikcə bu nəticə də dəyişə bilər. Odur ki, bizi izləməkdə qalın. Dəstəkçimiz Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi idi. Bugünkü oyunu burada yekunlaşdırırıq. Gələn həftə eyni saatda görüşəcəyik. Hələlik!